O mənə söz söydü. Mən də onun cavabını verdim. Bəli. Dərhal. Bəli. Məni dəvət elədi ki, çıxaq çölə. Aha. Mən də çölə çıxmağa ehtiyacım var idi, orada da vurdum ağzımdan. Birinci siz vurdunuz. Birinci mən vurdum. Birinci siz vurdunuz, bəli. Qoymadınız çölə. Dediniz ki, elə orada da. Orada olmaq lazım idi. Çöldə o effekti verməyəcək. Azərbaycan Xalq Cəbhəsi ilə bağlı 20 yanvardan sonra mən ümidlərim tam alt üst oldu. Azərbaycan Xalq Cəbhəsinin idarə heyəti xalqın önündə olmaq əvəzinə xalqın önündən çəkilər, arxasında durmayaraq hətta ən müxtəlif yerlərdə gizləndilər. Bəziləri ayrı-ayrı evlərdə kofe içdilər konyak ilə bərabər, bəziləri ayrı-ayrı yerlərdə gizləndilər və beləliklə əslində silahsız xalq vəhşiləşmiş bir ordu ilə üzə döyərək qanlar axıtdı və şəhidlər verdik. Bu həqiqətdir. Bu həqiqətdir. Fəzail müəllim, necə oldu ki, Xalq Cəbhəsinin bu qədər fəal üzvlərindən Əli Kərimli Elçibəyin varisi oldu? Əli Kərimli də başqalarından fərqləndirən özünə məxsus bir üçün cəhət var. O, onu önə çəkənlərin hamısını sata-sata, əzə-əzə, taptalıya-taptalıya deməli gəlir çıxır yuxarı başa. Ona böyük imkanlar yaradan Əlfəz Elçibəyə hakimiyyətdə olduğu dövrdə xəyanətə başladı. Yəni, hakimiyyəti parçalamağa başladı. Və Əlfəz Elçibəy xəstə olanda onun ünvanına, öz ətrafındakılarla çox əxlaqsız ifadələr işlətməklə, onu gözdən salmaqla, hətta Əlfəz Elçibəy Türkiyədə xəstə olanda onun otağına gedərək, yəni Əlfəz Elçibəyin oturduğu otağa, kabinetə gedərək, burada mən oturacam deyərək öz ətraflarını Əlfəz Elçibəyə qarşı hüzumlarını təşkil etdi və hətta Əlfəz Elçibəyin dünyadan köçməsini gözləmədən faktiki olaraq Azərbaycan Xalq Cəbhəsinin əlini aldı. İndiki müxalifət hardan maliyyələşir sizcə? Əli Kərimli və onun avantürist, anarxist dəstəsi bir tərəfdən anti-Azərbaycan qüvvələri tərəfindən təşviq olunur, istiqamətləndirilir və onlara maliyyə yardımı göstərir. Başqa bir tərəfdən varidatını daha da genişləndirmək üçün oliqarxlar. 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 Baxın, axırıncı mitinq niyə təxirə düşdü Əli Kərimlinin? Sizcə? Ona görə ki, onu Azərbaycanda himayə edən adam hakimiyyətdən getdi. Bəli. Kim idi o?